Belçika'nın paytaxtı Brüssel'də baş tutan NATO liderler zirvəsi çərçivəsində Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanla Amerika Birləşmiş Ştatları lideri Joe Biden'in görüşü sonunda Türkiyə liderinin S-400'lər məsələsində əvvəlki mövqelərində qaldıqlarını, Amerika Birləşmiş Ştatlarının terror təşkilatlarına dəstəyinin dayandırılması lazım olduğunu vurğulaması görüşün elə də uzlaşma şəraitində keçmədiyi az çox məlum olur. Türkiyə liderinin mətbuata açıqlamasının sonunda Qarabağ məsələsinə toxunması və Azərbaycana səfəri haqqında danışması isə əlbəttə digər tərəfə hansısa mesaj, regionla bağlı atılacaq hansısa addımların anonsu hesab edilə bilər. Bununla bağlı təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmail öz fikirlərini kanalımızla bölüşdü. Ekspertin fikrincə bu mesaj Türkiyənin artıq regionda daha ciddi addımlar atacağının göstəricisidir. Biden'in 24 apreldə erməni genosidini tanıması, Osmanlı İmperiyası dövründə tanımasından sonra iki dövlət başçısının görüşünün səmimi və yaxud da ki, belə mehriban keçəcəyi heç gözlənilmirdi. Hər iki tərəfin kifayət dərəcədə qarşılıqlı tələbləri və ittihamları var. Bilirsiniz ki, Şərqi Aralıq dənizinlə əlaqədar olaraq, oradakı Türkiyənin fəaliyyəti ilə əlaqədar olaraq, ikincisi Suriyadakı fəaliyyətlə bağlı olaraq, hətta bəlkə də elə Qarabağda olması ilə bağlı olaraq müəyyən qarşı tərəfin, yəni Amerika Birləşmiş Ştatlarının tələbləri vardı. Üstəlik Rusiya ilə münasibətlər, S-400 məsələləri, F-35 layihəsi, bütün bunlar hamısı Amerika Birləşmiş Ştatları tərəfindən Türkiyə qarşısında qoyan tələbləri, tələblər çoxudur. O çox tələblərin müqabilində Türkiyənin tələbləri bir o qədər yoxudur. Yəni ki, kifayət dərəcədə ki, artıq erməni genosidini Biden tanımışdı. Yəni ki, ola bilsin ki, bu barədə yalnız təəssüflərini bildirə bilərdi. Çox təəssüf ki, bu görüşün məhz belə bu şəkildə getməsi əvvəlcədən proqnozlaşdırılırdı. Ona görə də hesab edirəm ki, sonda Qarabağa gedəcəklə bağlı deməsi də bu o deməkdir ki, Cənubi Qafqazda Türkiyə konkret olaraq artıq təkcə Gürcüstan istiqamətində fəaliyyətində deyil, yəni ki, iqtisadi əməkdaşlıqla bağlı olan məsələ deyil, Azərbaycanla bağlı daha ciddi addımlar atacağını və xüsusilə vurğulaması ki, Qarabağ 30 ildən sonra azad olundu, öz azadlığına qovuşdu, öz sahiblərinə qovuşdu məsələnin xüsusi vurğulaması Bidenin nə dərəcədə xoşu gəlib gəlməyinə anası olaraq Türkiyənin mövqeyini bildirirdi. Mən hesab edirəm ki, Azərbaycanla bağlı olaraq, Qarabağla bağlı olaraq Sayın Erdoğan'ın irəli sürməsi Biden tərəfindən heç də belə də ki, mənfi qarşılanmayıb. Bəlkə də müsbət qarşılanır. Çünki Cənubi Qafqazda hər halda Rusiyadan çox Türkiyənin daha çox dominant rol almağa keçməsi hər halda Amerika Birləşmiş Ştatlarının da perspektiv siyasətinə uyğundur. Türkiyə prezidentinin səfərindən öncə açıqladığı Azərbaycanla imzalanacaq böyük müqavilənin xəbərini verməsindən sonra ölkə mətbuatında və ictimai müzakirələrdə bu anlaşmanın ikinci Qars müqaviləsinə bənzədilə biləcəyi fikirləri səslənməkdədir. İlham İsmail bu fikirlər razılaşmadığını, Qarabağda Naxçıvan kimi anklavlığın da olmadığını bildirərək, imzalanacaq müqavilə ilə Qars müqaviləsi arasında paralellik aparılmasını düzgün hesab etmədiyini bildirdi. Burada ikinci Qars müqaviləsinə paralellik aparmaq mənə elə gəlir ki, bir qədər yanlışdır. Çünki ikinci Qars müqaviləsi Moskva müqaviləsinin davamı demək idi və orada Gürcüstanın, Ermənistanı və Azərbaycana bölünən torpaqlar barəsində Rusiya və Türkiyə ilə arasında olan müqavilələr idi. Həm də artıq Gürcüstanın, Ermənistanın, Azərbaycanın bu işdə rolu vardı. Qarabağa getmək və Qarabağda hələ də bitməmiş Qarabağ probleminin ikinci Qars müqaviləsinə bənzətmək, burada heç bir Naxçıvan kimi anklavlıq da yoxdur. Əksinə, burada məsələ daha sürətlə həll oluna bilər, nəinki Rusiya sülh məramlarının 5 illik müddəti məsələsi. Məsələ o cür şəkildə qoya bilər, ən qısa vaxtda, yəni 5 il müddətində, ilkin Rusiya sülh məramlarının olduğu müddətdə məsələnin həll olunması, həll olunmadığı təqdirdə Türkiyənin hər hansı bir müdaxiləsi, hətta yeri gəlsə hərbi müdaxiləsinin imzalanması
və bir mənalı şəkildə ortaya qoyula bilər. Yəni bu söhbət hansısa etnik təmizləmədən getmir. Bu günləri Azərbaycanın nəzarət edə bilmədiyi müəyyən bir ərazidə Xankəndi və ətrafındakı oradakı Rusiya sülh məramları davam edir hələ fəaliyyətini. Yəni ki, bu müddətdə Azərbaycanın ərazi bütövlüyü məsələsi həll olunmalıdır. Mənə elə gəlir ki, bu iş sabahları daha ciddi şəkildə bəyan oluna bilər. Yəni ki, bu ikinci Qars müqaviləsi deyil, elə Azərbaycanın doğal torpaqları, doğal haqqıdır. Sadəcə olaraq Türkiyənin mövqeyi daha sərt şəkildə ortalıqda ola biləcək.